Sen de zehir yandığında sakladarsın ya başım. Oh yeah. Noyabr 1994-cü il təvəllüdlü Abbasov Vahid Sahiboğlu Azərbaycanın gözəl güşələrindən olan Şəki şəhərində anadan olmuşdur. Bakı şəhəri Binəqədi rayonunda yaşamış, 2000-2011-ci ildə 47 nömrəli orta məktəbi bitirmişdir. 2015-2017-ci illərdə Murovdağda xidmətdə olmuşdur. Hərbi xidmətdə olan zaman iki erməni kəşfiyyatçısını ələ keçirərək hərbi hissənin rəhbərliyinə təhvil vermiş və rəhbərlik tərəfindən xüsusi təşəkkürnamə ilə təltif edilmişdir. Şəhidimiz həm də 2016-cı il aprel döyüşlərinin iştirakçısı olmuşdur. Başım! 22 sentyabr 2020-ci ildə 2-ci Qarabağ müharibəsinə könüllü olaraq yollanmış, Füzuli uğrunda gedən döyüşlərdə xüsusi bacarığı və şücaəti ilə seçilmişdir. Müharibə zamanı bir çox erməni canlı qüvvəsini və texnikasını məhv etmiş, yaralı döyüş yoldaşlarını çininə daşıyaraq döyüş meydanından çıxarmış və ilkin tibbi yardım göstərmişdir. 22 oktyabr 2020-ci ildə hərbi hissəyə atılan ağır artilleriya nəticəsində başından qəlpə yarası almış, şəhid olmuşdur. Döyüşlərdə göstərdiyi şücaətlərə görə vətən uğrunda və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilmişdir. Onu da qeyd etmək istəyirik ki, şəhidimiz evin tək oğlu övladı idi. Allahdan bütün şəhidlərimizə rəhmət diləyir, ailələrinə səbr arzulayırıq. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.